Qızlar salam, ikinci növbə işe gelende 10 manat pul getirin. Bu Heydər Əliyevin yubileyinə əlaqədar olaraq divarda şəkillər asılacaqdı. O zakaz veriblər. Medsestralar hamısı 10 manatdan, sanitarkalar 5 manatdan, həkimlər də 20 manatdan. Səs yazısını sizə sona qədər dinlətdirəcəm. Səhiyyə Nazirliyinin tərkibindəki 44 saylı poliklinikanın baş həkimi Lalə Nəci Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə işçilərindən WhatsApp qrupunda pul dilənir. İlham Əliyev, bax sənin atana qoyduğun hörmət, oxutduğun rəhmət, dırnaqarası rəhmət, lənət oxutdurursan sən. Bax bundan ibarətdir. Pul dilənirlər. Çünki bu sistemi sən yaratmışsan. Çünki Səhiyyə Nazirliyinin elə başından tapşırıq verilibdir. Poliklinikalara, xəstəxanalara, baş həkimlərə, Səhiyyə Nazirliyinin elə prezident aparatından tapşırıq əmr verilir. Həmən prezident aparatına rəhbərliyi eləyəndə sənsən, atana qoyduğun hörmət, oxutdurduğun da lənət bundan ibarətdir. Səsə sona qədər qulaq asın xahiş edirəm və bəyənin, paylaşın, daha çox insan izləsin. İlham Əliyevin atasından qalan hələ qurduğu sistem görün nə iyrənc, nə biabırçıdır. Dilənçiliklə atasına yubiley keçirdir İlham Əliyev. Öl qutar da, boynunu yerə soxum sənin, ay İlham Əliyev. Qızlar salam, ikinci növbə işə gələndə 10 manat pul gətirin. Bu Heydər Əliyevin yubileyinə əlaqədar olaraq divarda şəkillər asılacaqdı. O zakaz veriblər. Medsestralar hamısı 10 manatdan, sanitarkalar 5 manatdan, həkimlər də 20 manatdan. Eşitdiniz? Qızlar salam, necəsiz qızlar? Qızlar ses gəlibdi. 2 manatdan yığırıq. Bir-bir ötürər sizə mənə. Kim eşidibsə bir-birinə ötürsün də qızlar, bir-birinizə deyin. Həmişə Səbinə, Səbriyə tapşırırdım. İndi dayı onlar yoxdur. İndi Larisa xanım, zəhmət olmasa siz gəlirsiniz də gün orta. Siz təşkil edin, 2 manatdan yığın da mənə. 10 nəfər qızsız, 10 nəfər da ikinci növbənin qızları. Onlardan hərəniz 2 manatdan yığın, verin mənə, ötürün mənə. Hamı maaş alıbdır, yola vermək lazımdır qızlar. Qutarmır da bu məsələlər. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.